Azərbaycanda ilk dəfə Azərbaycan Vikipediyaçılarının milli forumu keçirildi. Forumda bu sahənin mütəxəssisləri bir araya gələrək Azərbaycan Vikipediyasının mövcud durumu ətrafında fikir mübadiləsi apardı, problemləri və onların həlli yollarını müzakirə etdilər. Vikipediyanın inkişaf tempi zəif olsa da, yenə də müəyyən qədər inkişaf eləyir. Cəmiyyətin, yəni intellektual durumunun burada mühüm rolu var. Yəni məsələn, əsasən kitab oxunan ölkələrdə və yaxud da tələbələrin sayı çox olduğu ölkələrdə daha yüksək inkişaf eləyir. Biz istəyirik ki, bunu sistemləşdirilmiş formada həyata keçirdək və Vikipediyada işləmək istəyən insanların gedə biləcəyi bir ünvan formalaşdıraq və onlar da artıq yəni Vikipediyadan getməsinlər. Çünki dəfələrlə insanlar olub ki, gəliblər. Yəni bir adam tapa bilmədiklərinə görə məcbur olub həvəslərini yəni itirib çıxıb gediblər. Birinci Milli Vikipediya forumunun nəticələrindən çox şeylə gözləyirik. Elə məhz bu o məqsədlədir ki, yəni Azərbaycanca Vikipediya inkişaf etsin, ən azı qonşu dövlətlərin səviyyəsinə çatsın. Bizdə bəzi məsələlər var ki, misal üçün Azərbaycan Sovet Ensiklopediyamız 10 cilddədir. Bunu biz Vikipediya yerləşdirsək, bir çox dövlətləri keçmiş olarıq məqalə sayımızda. Amma biz onun belə deyək, müəlliflik hüququnu ala bilmirik. Əgər o məsələni biz dövlət səviyyəsində həll edə bilsək, onda bizim Vikipediyamız Orta Asiyanı da, Avropanı da üstələyə bilər. Xəzər Universitetində keçirilən proyektlər barədə məlumatım var. Orada tələbələr bəzi imtahanları keçmək üçün bir neçə Vikipediyada məqalə yaratmaq məcburiyyətindədirlər, yoxsa imtahanları keçə bilmirlər. Yəni belə bir proyektlərdən istifadə edib Azərbaycan gənclərinə ümumiyyətlə Vikipediyanın önəmini, Vikipediyada yaradılacaq artikulların önəmini aşılamaq olar. Təklifim ondan ibarətdir ki, ingilis dilində olan məqalələrdə Azərbaycan haqqında olan məqalələri ingilis dilində olan Vikipediyada daxil edilən istifadəçiləri bir araya gətirmək lazımdır. İnanıram ki, bir yerdə işləməklə, bir yerdə işbirliyi ilə Azərbaycan haqqında məqalələr ingilis dili Vikipediyasında daha çox önə çıxa bilər. Gənc alimlərin elmi məqalələrinin yəni elektronlaşması. Güman edirəm ki, burada da xüsusi bir komitənin yaradılması daha yaxşı olardı. Və ya məsələn, artıq təkliflər verildi ki, hər bir institutda treninglər keçirilsin və alimlər qrupu çərçivəsində işlər aparılsın və onlara Vikipediyada öz məqalələrini və digər məqalələrin yerləşdirilməsi sahəsində müəyyən təlimlər verilsin. Təbii ki, bu treninglərin çox faydası olardı. Yəni ki, hər halda alim hər hansı bir tədqiqat işini heç olmasa Vikipediyada yerləşdirə bilər və bununla da digər dünya userlarına və tək yəni elmi userlara, elmi istifadəçilərinə yox, digər yəni maraqlananlara da müəyyən istinad vermiş olar. Forum müddətində Vikipediyanın inkişafı istiqamətində əsaslı addımlar atılması üçün fəaliyyət planını və Azərbaycanda Vikipediyanın inkişafını təmin etmək üçün təkliflər paketi də hazırlandı. Birinci Milli Vikipediya Forumunun məqsədi Azərbaycanda Vikipediyanın inkişafı üçün Vikipediya idarəçiləri və Vikipediya ilə fəal şəkildə maraqlanan insanları bir yerə toplamaq və Azərbaycan Vikipediyasının inkişafı üçün fikir mübadiləsi aparmaq, müzakirələr aparmaq, eyni zamanda təkliflər paketinin hazırlanmasından ibarətdir. Bugün burada iştirak edən 100 nəfər insanın hər biri Vikipediya ilə maraqlanan və bu sahədə fəaliyyət göstərən şəxslərdir. Onların fikir mübadiləsi nəticəsində ortaya çox dəyərli təkliflər çıxacaq ki, biz bu təkliflərin yaxın gələcəkdə icrası ilə bağlı da planlarımız vardı həyata keçirdək bu işləri. Yeganə məqsədimiz isə Azərbaycanda Vikipediyanın inkişafı, Vikipediyanın Azərbaycan gəncinin, Azərbaycan insanının inkişafına daha çox töhfə verməsidir. Qeyd edək ki, Vikipediya dünyanın ən böyük açıq onlayn ensiklopediyasıdır. Burada 287 dildə 30 milyondan çox ensiklopedik məqalə cəmlənib. Azərbaycan dilli Vikipediyada isə məqalələrin sayı 100 minə yaxındır. Leyla Abdullayeva, Şöhrət Babayev, Yurt Xəbər.